Salam, bugünkü mövzumuz informatika və onun əsas anlayışlardır. İnformatika elmi informasiyanın yaradılması, saxlanılması, ötürülməsi, qəbul və emalı üçün üsul və vasitələri öyrənir. İnformatika termini iki sözün informasiya və avtomatika sözlərinin birləşməsindən yaranmışdır. Bu termin 1960-cı ildə fransız mütəxəssisləri tərəfindən ilk dəfə elmə daxil edilmişdir. Elmin perimetri dedikdə, elmin öyrəndiyi sahə nəzərdə tutulur. İnformatika elminin perimetri isə informasiyadır. İnformasiya latın nəşəyə söz olub, informatika sözündən götürülmüşdür. Mənası xəbər, məlumat, izah deməkdir. İnformasiya sözü bəzən verilən və bilik sözləri ilə eyniləşdirilir, lakin onlar arasında müəyyən fərqlər vardır. Verilən informasiya və bilik sözlərin hər birinə ayrı-ayrı nəzərdən keçirək. Verilənlər texniki vasitələrlə saxlanılması, eman edilməsi və ötürülməsi üçün formal şəkildə təsir olunan məlumatdır. İnformasiya isə verilənlərin faydalı məzmunudur, yəni mənası olan veriləndir. Bilik informasiyanı eman etməklə və nizamlamaqla insan qanunluqları aşkarlayır, müəyyənləşdirir, yəni insan bilik qazanır. Tipinə görə verilənlər 4 əsas qrupa bölünür. Hesabi, mətin tipli, məntiqi tipli və göstərici tipli verilənlər. Bunların hər birinə ayrı-ayrı nəzərdən keçirək. Hesabi verilənlərdə qiymət rəqəmlərlə ifadə olunur. Mətin tipli verilənlərdə qiymət sözlərlə ifadə olunur. Məntiqi verilənlərdə qiymət məntiqi qiymətlərlə ifadə olunur. Göstərici tipli verilənlərdən isə proqramlaşdırmada yaddaş ünvanları ilə işləmək üçün istifadə olunur. İnformatika 3 əsas tərkib hissədən ibarətdir. Hardware, software, brainware. Hardware aparat təminatı, software proqram təminatı, brainware isə alqoritm təminatı hesab olunur. Hardware elektron hesablama maşınları və onların quruluşu, tərkib hissələri, onlardan istifadə qaydalarını öyrənir. Sadə dildə desək, hardware informatikada aparat təminatını, yəni texniki qurğu və avadanlıqları və onların qarşılıqlı əlaqəsini öyrənir. Software isə elmlərdə istifadə olunan bütün proqramları, onların təsnifatını və istifadə qaydalarını öyrənən bir bölmədir. Sadə dildə desək, software informatikada proqram təminatı, yəni proqramlar toplusunu öyrənir. Brainware isə məsələn kompüterdə həll üçün lazım olan alqoritmlərin qurulması, onlardan istifadə qaydalarını öyrənən bir bölmədir. İnformasiya anlayışı ilə biz tanış olduq və informasiyanın bir neçə əsas xassəsi vardır. Bu xassələr obyektivlik, tamlıq, dəqiqlik, adekvatlıq, mövcudluq, əlçatanlıq, faydalılıq, aydınlıq, etibarlıq, aktuallıq və qiymətlilikdir. Bunların hər biri ilə tanış olaq. İnformasiya o vaxt obyektiv hesab edilir ki, o heç kəsin fikir və mühakiməsində nasib olmasın. Məsələn, kompüter ağırdır və ya yüngüldür fikri, hər hansı bir şəxsə aid bir subyektiv fikirdir. Amma kompüterin kütləsi 2 kg dedikdə, həmin obyekt haqqında daha obyektiv bir fikir əldə etmiş olur. İnformasiyanın tamlığı dedikdə, onun bizi maraqlandıran verilənləri özündə cəmləşdirməsi və qərar qəbul edilməsi üçün kifayət qədər olması başa düşülür. İnformasiyanın dəqiqliyi lazımlı siqnalların vaxtı-vaxtında alınmasını kafini təyin edir. Adekvatlıq informasiyanın işin real obyektiv vəziyyətinə uyğun olması dərəcəsidir. Etibarlı informasiya düzgün qərar qəbul etməyə imkan verir. Etibarlı olmayan informasiya 3 əsas halda ola bilər. Qəsdən, təhrif halında, səs küyün təsiri nəticəsində real faktın qiymətinin kiçildilməsi və ya şişirdilməsi zamanı. İnformasiyanın faydalılığı isə onun hər hansı bir məsələ həllində faydalı rolu ilə qiymətləndirilir. İnformasiyanın aydınlığı onun elə şəkildə ifadəsidir ki, o informasiyanı alan şəxs tərəfindən başa düşülən aydın olsun. Qiymətlilik alınan yeni informasiyanın həmin anda onu alana verilən problemin həllində lazım olması deməkdir. İnformasiyanın növləri, xassələri, formaları, verilmə üsulları və informasiya prosesləri haqqında müəyyən cədvəl tərtib etmişik və sizə təqdim edirik. Biz burada informasiyanın növləri, informasiya xassələri haqqında müəyyən məlumatlar verdik. İnformasiyanın formaları isə dedikdə biz analoq və rəqəmli informasiyaya nəzərdə tutulur. Analoq kəsilməz informasiyadır, rəqəmli informasiya isə kəsilən informasiya, artan kompüterlərə aid hesab edilir rəqəmli informasiya.
Yani kompüterlər rəqəmi informasiya yerləşdirir. İnformasiyanın bir məhsullarını, dedik ki, mətin, ədədi, qrafiki, səs və kombinasiyaları, yəni bunların birləşməsindən ibarət ola bilər. Və informasiya prosesləri, informasiyanın toplanması, saxlanılması, emalı və ötürülməsi, bunlar hər biri informasiya prosesi hesab olunur. İnformasiyanın toplanması dedikdə, ətraf aləmdən informasiyanın alınması nəzərdə tutulur. Və saxlanılması dedikdə, müxtəlif vasitələrlə, üsullarla informasiyanın, toplanmış informasiyanın saxlanması nəzərdə tutulur. Müxtəlif dövrlərdə müxtəlif vasitələrdən istifadə etməklə informasiya saxlanılmışdır. Ta qədim dövrlərdə müxtəlif qaya üzərində rəsimlərdən, müxtəlif papiruslarda, dəri üzərində cizgilərdən istifadə etməklə informasiya saxlanılmışdır. Müasir dövrdə müxtəlif üsullardan, disklərdən, optik disklərdən, flash yaddaşdan, flash kartdan, bulut texnologiyasından informasiya saxlanması üçün istifadə olunur. Emalı dedikdə isə informasiyanın emal olunması nəzərdə tutulur. İnformasiya ötürülməsi dedikdə isə hazır əldə olunan informasiyanın müxtəlif ötürmə üsullarından istifadə etməklə ötürülməsidir. Yəni ki, obyekt arasında informasiyanın ötürülməsi nəzərdə tutulur.